Gənclərimiz ölkəni niyə tərk edir? Ölkədə niyə qaçırlar? Buna səbəb nədir? Valla birincisi işsizlikdir, ona görə imkan yoxdur, şərait yoxdur. Ölkədə yəni bəzi şeylər düzgün getmir. Bugün universitetdə, kollecdə qutarsan, aldığın diplom ancaq çanəkin altına qoymağa yarayır. Yəni başqa bir şey yoxdur. Müraciət edirsən, məsələn, sənə işçilər, diplom işçilər, sonra təcrübə işçilər bir-birinə uyğun gəlmir də, təsmin tanıtıb damısı. Yəni başqa da gördüyünüz kimi də, artıq sözə ehtiyac yoxdur məncə. Bəs sizin fikriniz var ölkə xaricdə qaçmağa? Valla fikrim var, prosto imkanım yoxdur. Demək, bugünkü vəziyyətdə yəqin ki, gənclərimiz sıxışdırırlar, işlər yoxdur. Gənclər üçün, məsələn, iş yerləri olmur, ona görə də yəqin ki, gənclər xarici ölkələrə gedir. Məncə, amma öz ölkələrində qalsalar daha yaxşı olar da, gələcəyi qurmaq lazımdır, gələcəyi fikirləşmək lazımdır, bu qədər. Hər bir gənci müəyyən bir öz sıxıntıları var da, məsələn, eləsi var maddi sıxıntı, eləsi var ailə problemləri, hələ ayrı-ayrıdır. Əlbəttə ki, yəni, bir səbəbə görə hamı çıxıb getməz ölkədə. Bəs sizin necə fikriniz var ölkədən tərk edin? Yox, şükür, yaxşı dər ki. Birinci növbədə səbəb işsizlik. Yəni, işsizlik ölkədə, yəni demək olar ki, işsizliyin səviyyəsi çoxalıb. Buna görə ikinci növbədə də insanların, necə deyim, təhsillə bağlı. Yəni, elə gənclər var ki, burada yəni təhsil ala bilmir, gedir xaricdə təhsil alır. Yəni, bununla əlaqədar başqa. Bəs siz necə özünüz fikirləşirmişsiniz ki, nə vaxtsa xaricə gedə bilərsiniz? Hələ ki, elə fikrim yoxdur, amma inşallah institutu qutarandan sonra fikrim var ki, ölkəni tərk edin. Mən demərdim ki, belə qlobal səbəblər var. Ola bilər ki, kimsə oxumaq üçün, kimsə işləmək üçün. Mənə elə gəlir ki, həmin gənclər sonra əgər oxumaq üçün, işləmək üçün gedirsə, sonradan təzədən qayıdırlar Respublikamıza və bizə, yəni bizim insanlara xidmət eləmək üçün. Amma əgər kimsə tərk eləməksə, artıq onun özünün psixoloji xüsusiyyətlərindən asılıdır ki, bax, o özünü o burada tapa bilmir, başqa yerdə tapır. Məncə işsizdir. İş yoxdur. Uşaqlar hamısı qalıb avara. İş olsa işləyərlər, heç getməzlər. Elə deyil. Əsas səbəb budur yəni. Məncə səbəb odur. Təşəkkürlər. Biraz da elə bir ki, gənclərimizdə tənbəllik var, mən belə deyərdim. Yəni ki, indi belə baxanda prezidentimiz elə bir yerlərdə var ki, orada işləməyə ehtiyac var. Amma cavanlarımız biraz da tənbəllik eləyirlər. Yoxsa belə baxanda iş var. Azərbaycanda iş var, amma tənbəllik olmasa. Məncə buna səbəb, məsəl üçün mən universitetdə oxuyuram, ikinci kursam, 14 dənə kəsrim var. Bu da eləyir bizim pulun hansı 1800-1900 manat puldur. Şəxsən mən bu dəqiqə başqa ölkənin gənclərinə baxa, öz gənclərimizə baxa, onlar kariyerlə fikirləşir, mən bu dəqiqə kəsir bağlamaq. Hansı üstud? Azərbaycan Turizm və Menecment Universiteti. Arxadakı universitet, axıqlar axşam. Yəni sizin fikriniz var ki, üstud bitirəndən sonra siz də ölkədən qaçasınız? Mən bir dəqiqə fikrim o ki, universiteti qutaracam ya yox, onu bilmirəm. Sizin fikriniz... Söhbəti yox, sən qaç, mən qaçma, ölkə kimə qalacaq? Kasıbçılıq. Başqa? Başqa yenə də kasıbçılıq. Birinci növbədə səbəb olur. Yaxşı, sizin fikriniz var ki, nə vaxt ölkəni tərk edəcəksiniz? Kasıbçılıq olanda. İnşallah. Babam belə tam demək olmuyor, çünki çox, uşaqların çoxları ən çox xaricdə, yəni imtahanların çətinləşdirilməsinə görə də bu uşaqların çoxu məcbur olub gedirlər də Türkiyə və yaxud da kənsi xarici ölkə oxumağa. Onu həm ona görə, həm də ki, bəzi insanlar var əsgəriyi qaçmaqdan ötürə bilməyən və yaxud da ki, işə görə gedirlər. Həm də biraz bizdə iş məsələsində gec tapılırlar ona görə. İş çox çətinliklə tapılır, oxumaq da həmçinin elə bir şeydir. Bəs sizin fikriniz var ki, nə vaxtsa ölkəni tərk edəsiniz, ölkədən qaçasınız? Qaçmaq xeyr, qaçmaq yox, gələrəm, amma bəli fikrim var yəni getməyə. Xaricdə təhsil almağımı istəyərəm. Çox ola bilər səbəb, yəni nəm işsizlik, təhsil, sonra nəm başqa-başqa şeylər, hər an öz səbəb ola bilər. Fərqli-fərqli səbəblər. Sizin nə vaxtsa fikriniz ola bilər ki, ölkədən qaçasınız? Qaçmaq deməyək, mən qaçmaq və adam vətənindən qaçmaz. Mən nə vaxtsa inşallah təhsilimi xaricdə davam elətdirmək istəyirəm. Yəni, ona görə bir müddətdir, məsəl üçün, xaricə gedə bilərəm. Məsəl üçün, təhsilimlə əlaqədar, daha gücləndirmək üçün təhsilimi. Buna da qaçıb getmək yox, bir təhsilimi başa vurduqdan sonra geri qayıdacam, məsəl üçün. Gənclərimiz ölkəni tərk edirlər, belə deyilir, qaçırlar. Buna səbəb nədir? İşsizlik. Necə? İşsizlik. Başqa səbəb? Başqa səbəb, yəni bilmirəm, yəqin ki, işsizlikdir.
Kimdən soruşursan, yəni hamı işlə bağlı gedir burdan. Ya oxumaq üçün, təhsillə bağlı olur. Bəs sizin nə vaxtsa fikriniz var ki, ölkəni tərk edəcəksiniz? İşlə bağlı. İşlə bağlı xeyir, amma magistr yəni oxuya bilərəm. Xarici ölkədə təhsilimi ala bilərəm.